Salamlar. Mən bu gün sizə Teym Test Bankində yer alan təlimin təşkilinə verilən tələblərin reallaşdırılması mövzusuna dair testləri izahını vermək istəyirəm. 1-ci sualda deyir geriyə planlaşdırma nədir? Biz bilirik ki, geriyə planlaşdırma dərsin təlim nəticəsinin ona uyğun qiymətləndirilməyinin və təlim fəaliyyətlərinin müəyyən olunmasıdır. Demə dərsin, eee, geriyə planlama nə oldu? Dərsin təhsil nəticəsinin, yəni sonda əldə ediləcək nəticələrin əvvəlcədən müəyyən olunması, təhsil nəticəsinin ona uyğun qiymətləndirilməsi, yəni hansı qiymətləndirmə aparılacaq onları və təhsil fəaliyyətlərinin, yəni hansı strategiya ilə, hansı fəaliyyətlər gerçəkləşəcək onları özündə birləşdirir və onları müəyyən edir. Bu qeriyə planlaşmadır. O da var, hansı variantımızda C bəndində. Deməli dərsə məqsədi qeriyə planlaşmağa görəndə yadda saxlayın ki, dərsə məqsədi qoyulur, ona uyğun qiymətləndirmə aparılır və ona uyğun tədrim fəaliyyəti müəyyən edilir. O da C bəndindədir. 2-ci suala baxaq. Hansı gündəlik planlaşmanın əsas tərkib hissəsidir? E, gündəlik planlaşman, planlaşmanın əsas tərkib hissəsi alt standartdır. Yəni gündə hər bir dərsin özünün alt standardı olur. Alt standartdan e, məqsəd çıxardırıq. Yəni ondan çıxan məqsəd olur və bu çıxardığımız məqsədə uyğun biz fəaliyyətimizi həyata keçiririk və fəaliyyətdən sonra da qiymətləndirməmizi aparırıq. Bu olur bizim gündəlik planlaşmamız. Deməli gündəlik planlaşmanın əsas tərkib hissəsi nədir? Altıstanda alt standart çıxarırıq, ondan çıxan məqsədi götürürük, məqsədə uyğun fəaliyyətimizi keçirəcəyik və məqsədə uyğun da qiymətləndirməmizi aparırıq. Ona görə uyğun olmayan E bəndidir. Çünki E bəndində yazır ilin sonu üçün nəzərdə tutulan təlim nəticəsi. İlin sonu üçüncüsü də demək bu illik planlaşma müəyyəti. İlin sonunda əldə olunmalı olacaq bilik bacarıqlar illik planlaşmada öz əksini tapmış olur. Bir də onu sizə qeyd edim ki, yuxarıda dərs təlim nəticəsi var idi. Tər, dərsin təlim nəticəsi nə deməkdir? Dərsin təlim nəticəsi o deməkdir ki, yəni dərsimin məqsədi var. Yəni ikinci sualımızda deyirəm, dərsin təlimini A bəndində yazıb dərsin təlim nəticəsi. Dərsin təlim nəticəsi ilə dərsin məqsədi deməkdir eynə mahiyyətə ə, daşıyır. Yəni bunu yaddan çıxartmayın. 3-cü suala baxaq. İllik planlaşmaya aid deyil. Müəllim illik təhsil nəticələrini necə çatdıracağını müəyyənləşdirir. Bəli. Müəllim in arzında tədrisin necə təşkil edəcəyini müəyyən elir. Bu da doğrudur. Müəllim Hansı resurslardan istifadə edəcəyini əvvəlcədən müəyyən eləyir. O da doğrudur. Müəllim summativ qiymətləndirməni nə zaman edəyəyinin müənhəştirmiş olur. Bu da doğrudur. Səf olan 7 niyə? Çünki deyir, müəllim diaqnostik qiymətləndirmənin nəticələrini təhlil etmək imkanı əldə edir. Bunla illik planlaşdırmanın nə əlaqəsi var? Yəni heç bir əlaqə yoxdur. Diaqnostiki qiymətləndirmənin nəticəsini təhlil etməyinlə sənin illik planlaşdırmanın nə kimi əlaqəsi ola bilər? Diaqnostiki qiymətləndirmə adusunə diaqnoz qoyma əvvəlcədə olur, illikdə olmur. 3-yə bəndə. 4-ə baxaq. Gündəlik planlaşdırmanın üç əsas hissəsi hansıdır? ə üç əsas siyasəti odur ki, dərs in təlim nəticəsi, dərs in təlim nəticəsi nə deməyidir? Yəni dərsimizin məqsəd olmalıdır. Formativ qiymətləndirmə. Çünki hər bir gündəlik qiymətləndirmədə uşaqları formativ olaraq, formal olaraq qiymətləndiririk. Üsul və forma. Üsul və forma nədir? Yəni təlim strategiyası dərs strategiyası, yəni mən dərsimə hansı etapla, hansı strategiyanı qurmalıyəm, hansı üsul, hansı formadan istifadə etməliyəm. Deməli, gündəlik planlaşdırmanın üç əsas hissəsi oldu: dərsini təlim nəticəsi, formativ qiymətləndirmə və üsul və formalar. 5-ci suala baxaq. İllik planlaşdırma zamanı ilk olaraq nəyə diqqət yetirilməlidir? İlk olaraq fənnin siniflər üzrə təlim nəticəsinə diqqət yetirmək lazımdır. Fənnin siniflər üzrə təlim nəticəsi nə deməkdir? Yəni ki, dərsinin axırında həmin şagirdin əldə etməli olduğu bilik-bacarığa müəllim diqqət yetirməlidir. Yəni bu illi planlaşdırmada ilkin olara olaraq diqqət e, olunmalı olan bir məqamdır. Yəni fənnin siniflər üzrə təlim nəticəsində dərsinin sonunda həmen uşağın əldə etməli olduğu bilik bacarıqlara mütləq əvvəlcədən müəyyənyyət yəni, yetirilməlidir. Fənnin e, ümumiyyətlə e, belə deyək də bu təlim nəticələri Odemetiki dərsinin sonunda biz nələni nəticələr əldə edəcəksə, onu əvvəlcədən biz müəyyən etməliyik. Bu təlim nəticələri olan məqamda heç bir vaxt belə deyək, yəni əks təsir olmur. İstədiyimiz nəticəni əldə eləyə bilirik. Yəni bunlar hamısı illi planlaşmada öz əksini tapır. Deməli İllik planlaşdırma zamanı ilk olaraq nəyə diqqət yetirməli? Fənnin siniflər üzrə olan təlim nəticəsini. Bunu yaddan çıxartmayaq. Sonra keçdi 6-cı suala. Gündəlik planlaşdırma zamanı formativ qiymətləndirməyə əsasən nəyə formativ qiymətləndirmə əsasən nəyə xidmət edir? Formativ qiymətləndirmə təlim məqsədlərinin reallaşmasına xidməti eləyir. Təlim məqsədlərinin reallaşması nədir? Yəni e, dərsimizdə həyata keçirdiyimiz təlim nəticələrinin həyata keçməsinə, reallaşmasına xidmət etməlidir. Yəni dərsimin məqsədinə, təlim fəaliyyətlərimə, hansı iş usulundan, hansı iş formasından istifadə edəcəyimə, necə qiymətləndirmə aparacağıma, yəni bunların hamısına e, xidmət etməlidir. Deməli, günəlik planlaşma zamanı formativ qiymətləndirmə nəyə xidmət elədi? Təhsil məqsədlərimizin reallaşmasına. Təhsil məqsədi nə idi? Dərsimin təhsil nəticəsi, yəni dərsimin məqsədi. Sonda əldə edəcəyim nəticəni əvvəlcədən müəyyən eləməyimdir. 6B oldu. 7-yə <coughs> baxaq. Planlaşma zamanı təhsil fəaliyyətləri əsasən nəyə xidmət edir? İncə dediyimiz dərsin təlim nəticəsinin reallaşmasına, yəni təlim məqsədlərinin reallaşmasına, təlim məqsədi də, bərabərdir dərsin məqsədi və ya da dərsin təlim nəticəsi bərabərdir dərsin məqsədi, yəni mahiyyətləri eynidir. Planlaşma zamanı təlim fəaliyyətləri dərsin təlim nəticəsinin reallaşmasına xidmət etməlidir. Nə deməkdir? Yəni planlaşma zamanı deyir. Təlim fəaliyyəti. Təlim fəaliyyəti nə idi? Təlim fəaliyyəti mənim hansı strategiya ilə dərs keçməyimdir. Hansı üsul, hansı formadan istifadə edəcəyimdir. Deyər yəni bunlar nəyə xidmət eləyir? Əlbəttə ki, mənim dərsimin e, təlim nəticəsinin reallaşması, yəni dərsimin sonunda mən nə nəticə eləyəcəm. Həmen onu necə keçməliyəm, hansı strategiyadan eləməliyəm ona xidmət edir ki, dərsim effektiv olsun. 8-ə baxırıq. 8-ə dair aşağıdakı cavablardan hansı dərsin planlaşdırılmasının vacibliyini daha doğru izah edir? Dərsin planlaşdırılması müəllimə şagidlərin hansı intellektə sahib olduğunu müəyyənləşdirmək üçün lazımdır. Dərsin planlaşdırılması müəllimə şagidlərin hansı intellektə sahib olduğunu, şagidlərin hansı intellektə sahib olduğuna görə görə biz planlaşma aparmırıq ki, biz planlaşmanı aparırıq ki, uşaqlara e, dərsin necə keçəyini, necə öyrədəcək, dərsin sonunda nəticə eləyəcək. Sonra B-də deməli A səhvdir. Dərsin planlaşdırılması çətin anlaşılan mövzuları şagirdlərə izah etmək o lazımdır. E, təkcə çətin anlaşılan mövzular üçün deyil ki, bir az asan mövzularda izah eləmək lazım gəlir bəzən. Bu da səhvdir. Dərs planlaşdırılması müəllimə Dərs zamanı nəyi və necə öyrədəcəyini dəqiqliklə müənhənləşdirmək olar lazımdır. Bəli. Müəllim gələk dərsə əvvəlcədən yaxşı formada, hazır formada gəlsin ki, həmin dərsdən də nəticə əldə eləyə bilsin. Həmin dərsdən də uşaqlara bilik verə bilsin, onlardan istədiyi effektivli nəticəni götürə bilsin. Ona görə elə 8 C bəndidir. 9-a baxaq. Yengənin deyib məntərinə də baxaq 8-də. Dərsin planlaşdırılması güclü və zəihm şagidlərin səviyyəsini bərabərləşdirə bilmək üçün lazımdır. Xeyr, yəni şərt deyil ki, onları bərabərləşdirəsən. Düzdür, o da ola bilər ondan içində, ancaq o əsas şərtimiz deyil. Əsas şərt odur ki, uşaq uşağa dərsi necə və nəyi və necə öyrədəcək? O önəmlidir önəmli faktorudur. ED dediyir dərs planlaşdırılması şagidlərin tədris prosesində hansı fəaliyyətləri arcılayacağını müəyyənləştirmək üçün lazımdır. Xeyr. Arcılayacağığımız bir iş bizəm burada o qədər də önəm daşımır. Düzdür, o da olsa yaxşı, ancaq əsas məqsəd nəyi necə öyrətməkdir. 9-a baxaq. Dərsin məqsədi nəyə əsasən müəyyən olunur? Dərsin məqsədinə baxıqlar dedik ə e, gündəlik planlaşmada əsas tərkib hissəsi nədir? Alt standart, ondan çıxan məqsəd dey, məqsədə uyğun fəaliyyət dey, məqsədə uyğun qiymətləndirmədir. Bayaq ikinci sualda elə bir şey oxuduq. Baxın, hansı gündəlik planlaşmanın əsas tərkib hissəsidir? Dərsini tədrim nəticəsi, qiymətləndirmə üsul və vasitəsi, tədrim fəaliyyəti alt standart. Yəni bu sualla bu əlaqədə ona görə gəldim ora. Dərsin məqsədi deməli nəyə əsasən məni oldu? Alt standart əsasən. Çünki alt standartları dövlət bizə hazır şəkildə verir və mən dərsimin məqsədini ə, hər dərsə görə həmin alt standartdan çıxartıram, həmin məqsədə uyğun fəaliyyəti həyata keçirirəm və həmin fəaliyyətdən sonra məqsədə uyğun şəkildə qiymətləndirmə aparal ram. Deməli, alt standart, eee, dərsin məqsədi alt standartda əsasən müəyyən olunmuş olur. Alt standartı bizə kim verir? Dövlət. Dövlət verir, biz də onun əsasında alt standardan dərsin məqsədini çıxartırıq. 9 Dokuz... oldu A bəndi. 10-cu suala baxırıq. Dərsin məqsədi spesifik olmalıdır. Dedikdə nəyə nəzərdə tutulur? Dərsim məqsədi spesifik olmalıdır. Deməli, nə deməkdir? Ümumiyyətlə müasir dövrdə təhsil nəticələrinin hazırlanması zamanı SMART abreviaturasından istifadə edirik. Bu haqqda demişdim maksimum testlərinizdə. Ona da diqqətlə qulaq asın. Bunlar hansılardır? SMART-də olanlar. S, -S spesifikdir, M ölçüləbiləndir, measurable ə a hərfi achievable də achievable-dır, realistic, credit, time frame-də t hərfi də, yəni başlıq hərfləridir. Baxaq görək onlar nə deməkdir? Yəni spesifik nə deməkdir? Spesifik o deməkdir ki, dərsin tədrim nəticəsi spesifik olmalıdır. Yəni doğru, dəqiq olmalıdır. Aydin şəkildə müəyyən olunmalıdır. Dərsin axırınadək uşaqların hansı bilik və bacarığın əldə edəcəkləri göstərilməlidir. Sonra m hərfi olan, yəni ölçülə bilən, measurable təlim nəticələri ölçülə bilən olmalıdır. Yəni təlim nəticəsi nəzərdə tutulan bilik bacarığı qiymətləndirə bilməlidir. E, sonra a, yəni achievable nə deməkdir? Təlim nəticəsi əldə oluna bilən olmalıdır. Əldə olunmalı olan hədəf də şagirdin əldə edə biləcəyi səviyyədə olmalıdır. Yəni nə çox çətin olmalıdır. Nə də çox asan olmalıdı. Deməli, S-in ipucusu nə oldu? Spesifik olmaq, dəqiq və aydın olmaq. Deməli, spesifikin ipucusu nə oldu? Dəqiq və aydın. Mən özüm hamısını deyirəm, çünki testdə qarşımıza çıxacaq onlar. S bərabərdir, yəni spesifik bərabərdir, dəqiq və aydın. Təlim nəticəsi dəqiq aydın olmalıdı. M, yəni measurable ölçülə bilən olmalıdır. Sonra achievable o deməkdir ki, yəni şagirdin əldə eləyə biləcəyi səviyyədə olmalıdır təhsil nəticəsi. Nə çox çətin olmadı, nə də çox asan olmadı. Yəni uşaq əldə eləyə bilsin onu, onla nə isək öyrənə bilsin. Əgər e, realistik də var, realistik nədir? Yəni təhsil nəticələri ağlabatan olmalıdır. Realist olmalıdır, realistik olmalıdır. Yəni real imkanları nəzərə almaq lazımdır. Mövcud resurslar, öyrənmə mühiti mütləq nəzərə alınmalıdır. Onun əsasən reallıqla yanaşmalısan. T da, yəni time frame, o da təlim nəticələrinin əldə olunmasına ayrılan vaxtı nəzərdə tutmuş olur. Yəni bu ümumi bir abbreviaturadır. O haqqında sizə məlumat verdim. İndi gəlin testimizə baxaq. 10-cu sualda deyir, dərsin məqsədi spesifik olmadı. Biz incə dedik, dərsin məqsədi spesifik olan dedikdə nə idi? Yəni dərsimin təlimi nəticəsi dəqiq və aydın şəkildə müəyyən olunmalıdır. Dərsin axırında də hansı bilik bacarığının əldə olunacağı göstərilməlidir. O da D bəndindədir. Eee D bəndindədir. 10 D bəndidir. Keçdik bunu. 1-ci 11 suala. 11-ci sualda deyir ki, ölçülə bilən olmalıdır. İncə dedim ölçülə bilən nədir? Mı, measurable olandı. İndi burda ingiliscə vermikdə sacağı Alman deyirəm ki, yadınızda qalsın. Ölçülə bilən yəni odur ki, təlim nəticələri e, tə, nəzərdə tutulan bilik bacarığı qiymətləndirə bilməlidir. Yəni ölçülə bilən olmalıdır. Bilik bacarığı qiymətləndirə bilməlidir. Nə deməkdir? Yəni öyrətdiyimlə nəticə bir-birindən ayaqlaşmalıdır. Nəzərdə tutulan. Ona görə C bəndidir burada cavab. Nəzərdə tutulan bilik və bacarıqları qiymətləndirmək mümkün olsun. Deməli ölçülə bilən bərabərdir qiymətləndirmək. Bunun ipucusu bu oldu. Spesifikin ipucusu nə oldu? Dəqiq və aydın. Yəni özünüzdə qeyd etdiyiniz konu 10-cu sualda spesifikin ipucu oldu, dəqiq və aydın olmalıdır. 11-ci sualda ölçülə bilən olmalıdır deyəndə qiymətləndirmək e, mümkün olsun nəzərdə tutulur. Yəni burada deyir ki, e, məqsəddə mən deyir, bilik bacarığı Elə qoymalıyam ki, onları qiymətləndirmək mümkün olsun. Ölçülə bilən olmalıdır. Yəni ölçüyə gəlməyəcə şəklidə olmamalıdır. Yəni birinin ucundan tutsam, o belə ucu əlimdən qaçmamalıdır. Elə eləməliyəm ki, bilik bacarığı məqsədə uyğun olsun ki, mən uşaqlardan da onları öhdə tuta bilim və qiymətləndirmək də mümkün olsun. Ona görə 11C-dir. 12-ci sualda baxırıq. Əldə oluna bilən olmalıdır. Əldə oluna bilən olmalıdır. Bayaqları biz nə deyirik? Əldə olunmaq ingilisində achievable, A hərfi SMART-ın A hərfi. Yəni təlim nəticəsi ə, əldə olunmalı olan hədəf şagirdin əldə edib biləcəyi səviyyədə olmalıdır. Yəni nə çox çətin olmalı, nə çox asan olmalı. Şagirdin gücündən çox olmamalıdır. Bunun qısa konkret açıqlaması budur ki, əldə oluna bilən olmalıdır. Yəni təhsil nəticəsi elə qoyulmalıdır ki, şagirdin potensialından nə aşağı olsun, nə də çox yuxarı olsun. Yəni çətin olmasın. Şagirdin gücü çatсын, gücündən çox olmasın. Yəni şagirdin motivasiyasını öldürməməli, sanki uşaq tondan həvəslənsin nə öyrənsin. Əldə oluna bilən olmalıdır. Yəni potensialına nə artıq olsun, nə aşağı olsun. Ona görə 12 b. -dir. Onuncu baxırıq. Real imkanlar nəzərə alınmalıdır. Smartın r hərfi realistik. Nə deməkdir? Yəni mövcud resurslar nəzərə alınaraq tərtib olunmalıdır. Yəni laboratoriyalar, maddi-texnik bazadır, infrastrukturlar, yəni bu məqsədi həyata keçirməyə zəmin yaratmalıdır, imkan verməlidir ki, biz onlar, yəni onlara onlarla birlikdə dərs keçəcək. İnfrastruktur yaxşı olsun, laboratoriya olsun. Laboratoriyasız, yəni maddi-texniki bazası dərs keçmək real imkanlar olmalıdır. Yəni xülyayla hərəkət edəmamalı, reallıqla hərəkət et etməlidir. O da mövcud resurslar olmalıdır ki, uşaqlar dərsdən təmin oluna bilsinlər. Sonra 14-cü suala baxırıq. 14-cü sualda deyir ki, müəyyən vaxt müddəti nəzərə alınmalıdır. SMART-ın T hərfi də burada time framed. Yəni təhsil nəticələrinin əldə olunmasına ayrılan vaxt burada nəzərdə tutulur. Yəni C bəndidir cavab. Məqsədin hansı müddətdə əldə olunacağı göstərilsin. Yəni, eee, qarşımıza biz məqsəd qoyanda biz ona hansı müddətdə çatacaq, onu nəzərdə tutur. Yəni, eee, biz hansı vaxtda həmin məqsəddə məqsədi əldə edəcəyik, hansı müddətdə biz onu öyrənəcəyik, onlar qeyd olunmalıdı. Dərsə məqsədi müəyyən vaxt müddətinin nəzərə alınmaqla hazırlanmalıdır, onu qeyd edilir. Burada ona görə 14C idi. 15-ə baxırıq. Günlük təhsil nəticələri ilə bağlı fikirlərdən hansı yanlışdır? ə e, gündəlik dərs planlamasında öz əksini tapbaldır, düzdür. Fән üzrə verilmiş alt standartların bir hissəsidir. Xeyr, alt standartdan çıxarılmış fikrin e, dəqiqləşmiş formasıdır gündəlik təlim nəticələri. E, ümumiyyətlə baxın belə deyək də. Burada deyir gündəlik təlim nəticələri ilə bağlı fikirlərdən hansı yanlışdır? Fән üzrə verilmiş alt standartlardan bir hissəsidir fən üzrə verilmiş yox, alt standartdan çıxarılmış fikrin e, dəqiqləşmiş bir formasıdır. Fən üzrə yox. Fəndən yox, alt standartdan çıxarılıb. Çünki biz bayaqları ikinci sualda nə dedik? gündəlik planlaşdırmanın əsas tərkib hissəsi nə idi? Əsas tərkib hissəsi alt standartdır, ondan çıxan məqsəddir. Məqsədə uyğun fəaliyyətdir, məqsədə uyğun qiymətləndirmədir. Amma e, burada görünür nədir? Deyir ki, B bəndində fən üzrə alt standartların bir hissəsidir. Fән üzrə yox. Elə alt standartdan çıxarılmış fikrin forması gedir orada. Fән üzrə verilmiş kimi götürülmür. Alt standartdan çıxarırıq biz təlim nəticəsini. Hər hansı bir fəndən, yəni sırf bir fəndən çıxarılmır. Fән Fən üzrə də verilmir. Bir fənnin bir fəndə olan alt standartdan mən bütün fənlərə əsasən təlim nəticəsi çıxarmıram ki, ümumiyyətlə alt standartdan biz nəticə çıxadırıq. Ona görə 15b səhvdir. C deyilir, mövcud resurs və öyrənmə mühitini nəzərə alaraq məyən olunur, doğrudur. Şagirdin mövcud potensialını qabaqlamalıdır ki, effektiv öyrənmə olsun, ölçülə bilən olmalıdır. O da bayaq yuxarıda dediklərimiz smartın açıqlaması. 16-ya baxaq. Müəllim gündəlik planlaşdırmaydan zaman aşağıdakılardan hansına diqqət yetirməlidir? Əlbəttə ki, alt standarta diqqət yetirməlidir. Sinif üzrə alt standarta. Çünki düzgün alt standart müəllim seçdikdə o istədiyini də reallaşdıra biləcək. Yəni istə, həm standartda o verilənləri də, təhsil nəticələrində reallaşdıra biləcək. Ona görə 16 A-dır. 17-ci suala baxırıq. Dərsə məqsədi İlə bağlı verilən cavablardan hansılar doğrudur? Əsas qayəsi şagidlərə dərs ərzində hansı fəaliyyətləri edəcəkləri bildirməkdir. Yəni hansı fəaliyyət edəcəklər yox, onları öyrətmək lazımdır. Nəyi necə öyrətdik ki, nəyi necə etmək lazımdır, öyrədəyəceğimizi müəyyən eləmək lazımdır, bir səhvdir. Dərsim məqsədi şagidin öyrənməsini təmin etmək üçün hazırlanır. Bəli, yəni şagird nə öyrənməlidir, şagird nə etməlidir, o nəzərdə tutulur. 2 düzdür. Smart metodundan istifadə məqsədəuyğun hesab olunur. Smart metodda bayaq dediklərimdir. Əldə oluna bilən olmalıdır, ölçülə bilən olmalıdır, real imkanlar nəzərə alınmalıdır, dərsim məqsədi spesifik olmalıdır, müəyyən vaxt müddəti nəzərə alınmalıdır. Yəni bunlardır. 3 də 4 düzdür. Yəni məqsədin hazırlanması üçün bizim üçün bir e, real yol olmalıdır. Ona görə üç düzdür. Dörd də deyək şagidlərə dərsə məqsədini elan etmək mütləqdir. Xeyr, mütləq lazımdır. Dərsin məqsədini elan etməsən sən istədiyin nəticəni əldə edə bilməsin. Dörd səhvdim. Dərsin məqsədinin spesifik olması, məqsədin dəqiq vəhdən ifadə edilməsi deməkdir. Bəyləklər dedik ki, spesifik nə deməkdir? Spesifik dərsin təlim nəticəsində onun doğru, aydın şəkildə müəyyən olunması deməkdir. Dərsin sonunadək hansı bilik bacarığının əldə olunacağını göstərilməsi deməkdir. Deməli, bu da doğrudur əbəşlə düzdür. Bir dərs üçün dərsin məqsədinin sayı ilə bağlı məhdudiyyət yoxdur. Xeyr, sayı məhdudiyyəti var. Çünki hər bir dərsin məqsədinin sayı 1 və ya 2 olmalıdır. Çünki sən onu 45 dəqiqəyə gərsən həyata keçirtməsən. Sən 4-5 dənə dərsin məqsədi qoysan, onun hamısını 45 dəqiqəyə çatdıra bilməzsən axı. Dərsin məqsədi Yəni çox olmamalıdır. İndi inşallah metodik vəsaitiniz olanda orada görəsiniz özünüz. 1 və ya 2 dərsə məqsədi qoyulur ki, sən onu 45 dəqiqə ərzində həyata keçirə biləsən. Ona görə cavabımız 2 3 5 oldu. A bəndə 18-ə baxırıq. Dərsin sonunda şagidlər keçmiş zamanda düzgün nəqli, sual və inkar cümlələri qurmağı öyrənəcək. Dinləmədə ümumi fikri müəyyənləşdirmək qabiliyyətlərini inkişaf ettirəcək və e-mail yazmağı öyrənəcəklər. Günəlik planlamada qeyd edilmiş bu təhsil nəticələrində hansı tələb pozulmuşdur? Təhsil nəticələri müvafiq sinif və fənlər üzərində nəzərdə tutulmuş illik təhsil nəticələrini əks etdirmir. Bəli, sinif və fənlər üzrə olan da onu illik təhsil nəticələrində qeyd olunur. Çünki illik təhsil nəticəsi hər bir fəndə özün dairəci olur. Təhsil nəticələri müəllim fəaliyyətini əks etdirmir. Doğrudur. Təhsil nəticələri həm bilik, həm də bacarıqları təsvir edir. Bəli. Qalın məcəllərin sayı bir dərs üçün çoxdur və bir-birlərindən çox fərqlidir. Bəli, burada nələr pozulubdu fikr verin. Dərsin sonunda şagirdlər keçmiş zamanda düzgün nəqli sual, inkar cümlələri qurmağı öyrənəcək. Görün necə etap 3 etap getdi. Nəqli, sual, inkar. Sonra dinləmədə ümumi fikri müəyyənləşdirmək qabiliyyətini inkişaf edirəcək. Bu da ayrı bir temadır və e-mail yazmağı öyrənəcək. Bu da ayrı bir məsələdir. Aydaarı şeylərdə, yəni çox təlim nəticəsi var. Çox şey öyrənmədlər. O da pərəstə bir-birindən fərqlidir. Bu da istərsəməz təlim nəcəlləndə tələbi pozur. Yəni doğru deyil. Uşaqlar bir neçə yerə bölünə bilməzlər. Yəni uşağın fikri bir mövzuyə yönəlməlidir, bir neçə mövzuyə yox. 7 də deyir, təlim nəcəlləndə ardıcıllığı düzgün verilməmişdir. Bəli. Ona görə ilə 18 D bandı götürür. Yəni pozulan odur. Əlaစီ, alarə fikirləri idali sürür. 19-a baxırıq. 19-da deyir planlaşma ilə bağlı verilənlərdən hansı yanlışdır? Ümumiyyətlə planlaşma nə idi dedik? Planlaşmada dərsin məqsədi olmalıdır, təlim fəaliyyətləri, yəni iş usulları, iş formaları və qiymətləndirmə olmalıdır. Gəlin baxaq görək hansı səhvdir. <coughs> Gündəlik planlaşmanın əsas elementlərindən biri dərsin məqsədinin müəyyən olunmasıdır. Doğrudur. İlli planlaşma zamanı əsasən fənnin siniflər üzrə təhsil nəticələrinə diqqət yetirilir. Doğrudur. Geriya planlamadan istifadə dərsin effektivliyini artırır. Doğrudur. Gündəlik planlaşma zamanı formativ qiymətləndirmənin necə aparılacağını mütləq göstərmək lazımdır. Doğrudur. Qiymətləndirmə üsulu və vasitələri təhsil fəaliyyətlərinə uyğun müəyyən edilməlidir. Xeyr. Qiymətləndirmə üsul və vasitələri alt standarta və dərsə məqsədinə uyğun müəyyən olunmalıdır bayaqlar dedik ki, alt standart çıxarılır. Ondan sonra dərsə məqsədi çıxarılır. Məqsədə uyğun fəaliyyət olur və qiymətləndirmə aparılır. Qiymətləndirmənin nəyəsənə apardıq? Alt standarta mə dərsə məqsədinə <coughs> dərsə məqsədinə uyğun <coughs> şəkildə aparılmalıdır təhsil fəaliyyətlərinə yox. Yəni mən alt standarta əsasən hərəkət edirəm. Ona görə 19 E bəndi. 20-yə baxaq dərsin tədrim nəticəsinə aid deyil. Əm, müəllim dərsin məqsədi yadda saxlayın ki, öyrənməni ön plana qoy. Yəni şagirdin nə öyrəndiyini, nə etdiyini daha ön planda durur. Uşağın nə öyrənməsi, nə etdiyindən daha ön planda durur. Nə etdiyi öyrənmədən öndə durmur. Öyrənmə nə etdiyindən daha öndə durur. Gəlim baxaq. Dərsin tədrim nəticəsi şagirdin hansı bilik və bacarıqlara sahib olacağını dəqiqliklə təsvir etməlidir. Doğrudur. Dərsin tədrim nəticəsini mühənəştrərkə mütləq Bloom taksonomiyasına açar sözündən istifadə olunur. Doğrudur. Dərsin tədrim nəticəsi alt standartları reallaşdırmaq üçün əsas vasitələrdəndir. Doğrudur. Dərsin tədrim nəticəsi əsasən şagidlərin hansı fəaliyyətləri edəcəklərini önə çəkir. Xeyr dərsin təlim nəticəsi əsasən şagidlərin öyrənməsini daha çox ön plana çəkir. Öyrənmə önə çıxmalıdır. Fəaliyyət yox, fəaliyyət bacarıqdır. Bizə öyrənmə ön plana çıxmalıdır. N nə öyrəndiyi, e nə etdiyindən daha əhəmiylidir dərsin məqsədində və dərc cavab D bəndidir. Yanlış olan odur. Dərsin təlim nəticəsinin sadə cümlə şəklində ifadə olunması lazımdır. Bəli, elə olmalıdır ki, o başa düşülən olsun. Bu qədər uğurlar.